Herkese salam. Uzun isteğler nəzər alaraq bu videonu çəkirəm. Hansı ki ilk belə deyim kubik rubik düzəltməyin pilləli formada dərsini deyəcəm. İlk öncə onu deyim ki, əgər kubik rubik düzəltmək istəyirsiniz də buna birinci həvəs olmalıdır. İkinci də sizin əlinizdə bir kub olmalıdır. Çünki kubun olması öyrəndiyiniz alqoritmdən tutmuş, öyrəndiyiniz hər hansı bir belə deyim gedişatı belə deyim təcrübə edinmək şansınız olacaq ki, hansı ki bu ən gözəl yadda saxlamadır. Bir çoxu deyir ki, məsələn, siz onlayn da eləyə bilərik. Düzdür, proqramlar da var, amma onu məsləhət görmürəm, çünki o sizi həvəsdən sala bilər. Açıq mən də bəzən yoxlamışam ki, proqramlarla falan. Amma sonradan gördüm ki, proqramdansa əlinizə kub alıb, belə deyim, həmin orada öyrəndiklərinizi tətbiq edəməyiniz ən gözəldir. İndi isə keçək videoya və ilk öncə onu deyim ki, kub məsələsindən sonra siz əgər kub almaq üçün kub belə deyim tapa bilmirsinizsə mənə sosial şəbəkələrdən və ya kommentlərdən yazaraq, direktə yazaraq dəstək istəyə bilərsiniz ki, hansı ki tanıdığım bir səhifə var ki onu məsləhət görə bilərəm. Açığı kub aldığınız zaman belə deyim normalda dartılmasına diqqət edeyim və bir də hərəkətlərinə ki bəziləri iki dənə belə hərəkət etdikdən sonra artıq kub əlinizdə qala bilər. Çünki həmin o kublar belə deyim hər hansı bir şey üçün deyil, sadəcə bir görkəm üçün. Sizə əsl kub lazımdır. Ondan sonra yağlama falan eləyə bilərsiniz. O artıq öz seçiminizə bağlıdır. Belə, ilk öncə onu deyim ki, basit bir qanunlar var burada. Hansı ki bunları sadəcə əzbərləməyin, amma yadınızda qalsın ki, ağın əksi sarıdır, qırmızının əksi narıncıdır, mavinin əksi yaşıldır. Ki siz aldığınız kubda əgər dəyişiklik varsa, deyək ki, qırmızının əksi narıncı yox, yaşıldırsa və ya ağdırsa, o zaman o kubu almağı məsləhət görmürəm. Çünki beynəlxalq belə deyim, standartlar çərçivəsində qəbul olmuş qaydalara görə əsasən belə deyim ki, ağın əksi sarı və yaxud da yaşılın əksi mavi olur ki, bu əksisə demək ki, doğru kub deyil. Və bunu da qeyd edeyim ki, dəyişməyən yeganə rəng mərkəzdəkilərdir. Digər kənar rənglər istənilən formada, istənilən alqoritmdən dəyişmək mümkündür. Və bundan sonra keçək birinci mərhələyə. Birinci mərhələdə siz, belə deyim də, bizim ən böyük elədiyimiz səhvlərdən biri birinci üzü düzəldirik, sonra ikinci üzü, sonra üçüncü üzü, sonra dörd, beş. Bu belə deyil. Təbii ki, burada kubda prinsip belə gedir. Birinci bu etapı düzəldirik, sonra bu etapı düzəldirik. İkisini düzəltdikdən sonra artıq üçüncünü düzəldirik, belə ki formada gedəcək. İlk öncə onu deyim ki, hər kəsin öz sevdiyi bir rəng vardır. Hansı ki məndə bu ağ rəngdir. Sizdə bu dəyişə bilər, narıncı da ola bilər, mavi də ola bilər, yaşıl da ola bilər. Yəni sizin istədiyiniz rəng olsun və çalışın hər zaman eyni rənglə məşq eləyin ki, daha çox belə deyim sürətinizi artırasınız, daha çox həvəs yaradasınız, belə deyim ki, hansı ki mən bunu yoxlamışam, həqiqətən də belədir. Neyse, bundan sonra keçirik nəyə? Birinci etap ondan ibarətdir ki, siz, məsələn, deyək ki, bir rəng götürdünüz. Məndə bu rəng ağ rəngdir. Ağ rəngin ətrafında pilus düzəltməkdir ki, hansı ki bunu basit bir məntiqlə eləyə bilərsiniz. Məsələn, ağ rəng buradadırsa, təbii ki, bura gətirmək üçün bu hərəkəti, digərində bu hərəkəti, ki bu artıq pilusun bəzi hissəsi düzəldi. Sonra bu buradadır. Bunu bura gətirsəm yerini dəyişəcək. Ona görə bunu əks istiqamətdə belə formada eləyirəm və yeganə bura qalır. Burada burada olduğu üçün belə ola bilər. Okey, siz deyə bilərsiniz ki, bəzən belə olmur, amma belə olmadığı halda belə cüzi belə deyim, düşüncə ilə onu eləyə bilərsiniz. Hansı ki mən burada sizə bunu əzbərləyin, bunu eləyin, hər dəfə uyğun olacaq, plus olacaq deyə bir şey deyə bilmirəm. Açıq elə bir şey yoxdur, mən belə düşünürəm. Ən yaxşısı özünüzü yeməkdir. Və bundan sonra artıq pilus düzəltdikdən sonra siz pilusları düzəltdiyiniz kubların aşağısına baxırsınız ki. Yəni belə deyim ki, artıq pilus düzəltdiyiniz tərəflərin aşağı tərəflərində olan kubların, hansı ki diqqət edin, burada ağın əksi yaşıldır, yaşılla yaşıl uyğun gəlib, burada göylə narıncı uyğun gəlməyib, qırmızı ilə göy uyğun gəlməyib, narıncı ilə qırmızı uyğun gəlməyib. Ki hansı ki bu uyğun gəlməlidir, bunun üçün bəs nə etmək lazımdır? Bunu belə fırlayırıq, hansı ki iki dənə rəng ola bilməz ki uyğun gəlməsin. Örneğin baxın, mavi uyğundur, qırmızı uyğundur, narıncı ilə yaşıl uyğun deyil, narıncı ilə yaşıl uyğun deyil. Okey. Əgər belə deyim də bir dəfə üst tərəfə fırlatdınız və gördünüz ki uyğun gəlmir, bir dənə də fırladım, bir dənə fırladım ta ki uyğun gəlinə qədər, hansı ki və yaxud bizdə belə idi, bir dənə yaşıl uyğun gəlirdi, digərləri uyğun gəlmirdi. Mən bir dəfə fırlatmaqla qırmızı, mavi uyğun gəldi, amma belə deyim ki narıncı və yaşıl uyğun gəlmədi. Və bu etapı da elədikdən sonra artıq məsələ üçüncü etapdır ki, hansı ki biz bunları uyğunlaşdırmalıyıq və bunları uyğunlaşdırmaq üçün açığı
Sizə bir algoritm deyəcəm burada. Hansı ki, əgər iki tərəf uyğun gəlibsə, bu iki tərəfi uyğun gələn tərəfləri sol tərəfə atırıq. Sol tərəfə, sol tərəfə dediyim bu formada atırıq. Və bundan sonra bir algoritm var. Bunu mütləq və mütləq bir şəkildə videonu yavaşlatdıra da bilərsiniz və ya təkrarda baxa bilərsiniz. Aşağı eləyirik, aşağı elədik. Sonra bunu sola eləyirik. Sola elədikdən sonra bunu yuxarı geri qaytarırıq. Okey, bundan sonra bunu yaşılı bura gətiririk və bundan sonra belə bir yuxarı qaldırırıq. Hansı ki, baxın, narıncı, yaşıl, qırmızı və mavi, yəni göy, uyğundur. Və bu etapda bitdikdən sonra sıra gəldi kənarlarına. Kənarlarına gəldiyimiz zaman çox basit bir belə deyim, məntiq var burada. Məntiq deməzdim, sadəcə bunu bir dənə tutsaz, onunla da işiniz asan olacaq. Ki, baxın, ağdır, yaşıldır və narıncı rəngdir. Ağdır, mavidir, yəni göydür, qırmızıdır. Bu buranın deyil. Bunu aparırıq olduğu yerə, olduğu yerə. Bura baxırıq, qırmızı var, burada qırmızı yoxdur. Bu da orada deyil və bura gəldi. Narıncıdır, ağdır və yaşıldır. Və hansı ki bura gəlməlidir. Bunu bura gətirmək üçün çox sadə bir alqoritm var. Aşağı, sola, yuxarı, sağa. Aşağı, sola, yuxarı, sağa. Aşağı, sola, yuxarı, sağa. Ta ki ora gələnə qədər. Aşağı, sola, yuxarı, sağa. Aşağı, sola, yuxarı və sağa. Və hansı ki bu kubumuz bura artıq gəlmiş oldu. Və bundan sonra keçirik ikinci etaba. Baxırıq ki, məsələn üçün ağdır, narıncıdır, göydür. Aparırıq ağ, narıncı, göyün yanına, aşağı, sola, yuxarı, sağa. Sizin üçün yavaş edirəm ki, başa düşə biləsiniz. Tez-tez eləmək olsa, belə olacaq. Ki, əgər videonu başa düşməsəz, geri eləyin, təkrar baxın. Ki, gəldi bura. Hə, indi gəlir məsələ nədir məsələ? Məsələ ona bərdir ki, bunu da bura gətiririk. Hansı ki, göydür, qırmızıdır, ağdır. Bunu da aşağı, sola, yuxarı, sağa alqoritmini istifadə edirik. Və eyni zamanda sonunda bir daşımız qalır və o daşımız da buradadır. Yəni, kubumuz belə deyim. O kubu da aşağı, sola, yuxarı, sağa hələ bir etapda belə birinci səviyyəmiz, yəni birinci etapımız artıq qurulmuş oldu. Və birinci videonu burada yekunlaşdırmaq istəyirəm. Çünki hamısını bir videoda vermək olar, amma bu məntiqsiz olar deyə düşünürəm ki, hər şeyin öz zamanı var və etap-etap öyrənməyə məsləhət görürəm ki, siz bu birinci etapı ən az 2, ən az belə deyim, 2-3 gün ərzində məşq eləyin ki, bir həftə mən məsləhət görərdim. Əgər vaxtınız yoxdursa və yaxud da həvəsiniz olmamağını istəyirsinizsə, 2-3 gün ərzində məşq eləyin. Və yeni videonu atdıqdan sonra artıq ki, ikinci etapı, yəni bizə lazım olacaq bu etapı düzəltməyi sizə göstərəcəm. Birinci etapda bu qədərdir. Birinci etapda demədiyim yalnız bir nüans qaldı. Onu da əlavə olaraq videonun sonuna əlavə edə bilərəm və yaxud da belə deyim, qeyd olaraq və yaxud da başqa bir 30 saniyəlik və ya 15 saniyəlik bir video çəkərək göstərəcəm ki, hansı ki orada da o qarşınıza çıxsa səhv gedirəm və yaxud da hansı bir şey düşünməyəsiniz və doğru olduğunu biləsiniz. Bu qədər dostlar. Ümid edirəm ki, sıxıcı bir video olmadı. Çünki mən belə deyim də izah eləyərkən sıxılmadım. İnşallah ki siz də izləyərkən də sıxılmazsınız və mən elə düşünürəm ki, birinci etap üçün olan bütün prosesi sizə izah etdim. Yəni bu qədər. Like atsaz da sevinərəm, atmasaz da okeydir, yəni bu önəmi yoxdur, amma yenə də hər hansı bir çətiniz yaranarsa mənə sosial şəbəkədən də yaza bilərsiniz və ya kommentlərdən də yaza bilərsiniz ki, çox sağ olun bura qədər izlədiyinizə görə, yəni bu qədər.